Elmar Vəliyevin dövründən qalma qanunsuzluqlar hələ də Gəncədə davam edir. Sahibkar şikayətçi bildirir ki, onun binanın altında 20 kvadrat metrli obyekt olub. Nazirlər Kabinetinin qərarı ilə bina yenidən təmir olunub, lakin bundan sonra onun obyektini özünə qaytarmayıblar. Şikayətçi iddia edir ki, ona məxsus obyekti başqa birinə satıblar. Mən Cəfərova Kübra Rəşid qızı 2013-ci ilə kimi Atatürk prospekti 266 ünvanında 20 kvadratlıq yerim olubdur. 2013-cü ildə Nazirlər Kabinetin qərarı 177 nömrəli qərarı əsasında bina sökülmüşdür. 2016-cı ildə bina yenisi ilə əvəz olunmuşdur. Lakin mənə məxsus olan obyekt verilməmişdir. Mənə məxsus olan obyektin 2-3 gündə hər gün adamlar gəlir ki, mənə də satıblar. Gəncə şəhərində o qədər özbaşınalıq baş alıb gedir ki, mənə məxsus olan dükkanı 2 adama satıblar. Bu məsələ ilə bağlı 2016-cı ildən bəri Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramovun Gəncə şəhər Nizami rayon İcra Hakimiyyətinin başçısı Nizami Hacıyevin, Hüquq Şöbəsinin müdürü Xəqani Abdüləzizovun, Mavin Şəfiyevin, birinci Mavin Elnurun dəfələrlə qəbulunda olmuşam. Lakin Gəncə şəhərinin bəzi məmurları, yuxarıda qeyd etdiyim məmurları məni hələ də süründürürlər. Qeyd etdiyim şəxslər vəzifələrindən o qədər arxayındılar ki, ölkənin rəhbəri olduğunu unudurlar. Mənim 61 yaşım var. Mənim ümid yerim möhtərəm prezidentimiz, bir də vitsə prezident Mehriban xanımadır. Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Qadınların haqqı, hüququ Gəncə şəhərində tapdalanır. Məmurlar imkan vermirlər. Şəxsən mənə demişdilər ki, get boz başını pişir. Xahiş edirəm, sizdən artıq dərəcə xahiş edirəm. Mənim bu məsələlə bərabər, bu məsələyə görə mənə kömək edəsiniz. Həmsinova Atlas Səfər qızı. Burada Kübra xanımla mənim obyektim olubdur. Bu binada Kübra xanımla iki obyekt olub. Biri mənim olub, biri Kübra xanımın olubdur. 50-yə yaxın burada obyekt var. Kübra xanımla bizi kənarlaşdırırlar buradan. Nə səbəbə görə kənarlaşdırırlar bilmirik. Bizə məxsus olan yerdə biz iş görmək istəyirik. Onu da gəlib bizi polisi tökürlər üstümüzə ki, bura sizin deyil, sizin yeriniz deyil. Bizim buradan hələ dəfələrlə gedib demişik, bizim işimizə baxmırlar, deyirlər ki, gedin. Niyə baxmırlar bilmirəm. Hələ məndən pul da alıblar. Pulumu tələb edirəm, deyir ki, yoxdur pul. Nə yerimi verirlər, nə pulumu verirlər. Bax, qalmışam belə. Xahiş edirəm isə prezidentimiz Mehriban Əliyevdən. Çox-çox xahiş edirəm, qadınlığımıza baxsın, bizə yazığı gəlsin. Gəncədəki bu məmurların bu şeylərinə son qoysun. Bu qədər özbaşınalıq olmaz. Bu özbaşınalıq çox gedir burada. Kübra xanımın qeyd elədiyi məmurlar məni də süründürürlər. 2011-dən heç bir kompensasiya ödənilmədən gedirik, gəlirik Kübra xanımla ikimiz də. Həm təhqir olunuruq, həm pulumuz gedir, həm ağırımız gedir. Düzə biz bilmirik nə qayıraq. Çox-çox xahiş edin Mehriban xanım sizdən. Bura bizə məxsus olan yerdir. Biz burada iş görə bilmirik. Gəlirlər ki, bura başqa adama satılıbdır. İş görə bilmirik burada biz. Niyazi Bayramovun dəfələrlə qəbulunda olmuşam. Mənə deyir ki, get, mən sənin işinə baxmıram. Deyirəm, niyə mənim işimə baxmırsan? Deyir ki, baxmıram da, get.